Salam hörmətli izləyicilərim, bugün mən paxlava videosuna verilən sualları ümumi cavablandıracağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Soruşursunuz ki, şərbət soyuq olur, yoxsa qaynar? Şərbət paxlavanın üzərinə əlavə olduqda ilıq temperaturda olur. Bir də soruşursunuz ki, şərbəti əlavə elədikdən sonra 5 dəqiqə sobaya qoyulur, sobaya əlavə olunmur daha. Şərbət əlavə olunduqdan sonra soymağa qoyulur. Paxlavanın şərbəti neçə dəqiqə qaynadığını soruşursunuz. Haradasa elə bil ki, qaynamağa başlayandan 3-5 dəqiqə arası o bəs olur. Üzərinə limonu da əlavə edirsiniz, şərbət hazırdır. Bəli, soruşursunuz ki, paxlavanı kəsməmişdən soyuducuya qoymağını. Paxlavanı kəsməmişdən soyuducuya qoyuruq, xəmir biraz özünü tutsun. Xəmir haradasa yayılan vaxtı biraz yumuşaq olur, bir də yarım saat qalır, ondan sonra kəsmək daha rahat olur paxlavanı. Rəvanə xanım soruşur, 2 lis bişirmək üçün nə qədər ərzaq qatılmalıdır? Bəli, ərzaqları 2-yə vurmaq lazımdır. Unundan, duzundan hər bir şeyi 2 dəfə artırmaq lazımdır. Bəli, tamaşaçımız soruşur ki, paxlavanın üst qatı, alt qatı aralanıb qopur. Mən burada hazırlayan vaxtı demişdim, paxlavanın üst qatı da, alt qatı da kündəsi böyük olmalıdır. Elə bil ki, sizdə əgər mətbəx tərəzisi yoxdursa, 80 qramdan mən məsəl üçün götürmüşəm kündələri, 3 dəfə böyük götürməlisiniz əgər tərəziviz yoxdursa. Varsa da orada 270-250 üst qat daha qalın olur, alt da qalın olur. O vaxtı nə alt qatı, nə də üst qatı qopmur və aralanmır paxlavadan. Bəli, margarin də edə bilərsiniz, kərə yağı ilə eləyəndə daha yaxşı olduqda, amma ki, ola bilər, evdə istifadə elədiniz yağ, amma mütləq də əridilmiş yağ olsun. Əridəndə yaxşı əridilmiş yağ olanda paxlavaya istifadə eləmək olar. Bəli, soruşursunuz ki, paxlavanı kəsəndə axıra qədər kəsilir, yoxsa bir az üzdən? Xeyr, axıra qədər kəsilir, amma bişməyə qoyan vaxtında, bir də çıxardırıq yağlayanda, tam kəsilməyən yer, ya da bişən vaxtı, tələdən yapışan yerlər olana olursa, ona görə yenə də o vaxtı kəsilir. Amma paxlava belə təzə kəsilən vaxtında bişməyə gedən tam axıra qədər kəsilməlidir. Bəli, şöylə xanım soruşur ki, paxlavanın dadı çox qəşəng alınır, amma ki, görünüşü qəşəng olmur. Yəqin ki, əridilmiş yağ istifadə eləmirsiniz. Əridilmiş yağ olmayanda paxlavanın üzərinə kənardan qırıntıları da çıxır qozu və üzərinə kəfi yığılır. Əridilmiş yağ istifadə eləsəz və xəmiri çox boş yoğurmayın paxlavanın. Xəmiri biraz kip olmalıdır. Xəmiri boş olduqca, onlar qabarır və dalğavari alınır qatlar, o vaxtı arasındakı ləpələr üzərinə çıxa bilir. İlhamən xanım soruşur, fındıqdan istifadə eləmək olarmı? Bəli, olar. Fındıqdan da çox gözəl paxlava alınır, badamdan da qəşəng alınır, qoz da öz yerində, kakosdan da eləmək olar. Hətta evdə əgər qoz azdırsa, biraz fındıq varsa, ayrı-ayrıqda paxlavaya çatmırsa, qozla fındığı qarışdırıb da istifadə eləmək olar, çox da gözəl alınır. Soruşursunuz ki, paxlavanın üzəri parlaq olması üçün, yumurtanın ağını da sarısında, ağ üzərinə parlaqlıq verir. Ağla sarını ələkdən keçirirsiniz, adicə unu ələyən ələkdən keçirirsiniz. Əgər yumurta böyükdürsə, bir ədəd yumurta, balacadırsa bir bütöv yumurta, bir də sarısını əlavə edə bilərsiniz. Əgər yumurtanın sarıları çox açıqdırsa, o vaxtı sarı kök əlavə edə bilərsiniz, amma ələkdən keçirin ki, üzərinə qırıntıları düşməsin. Ya da qıda boyasından bir damcı əlavə edə bilərsiniz. Ülviyə xanım soruşu, paxlavanın üzərinə hamarlayan alət şirniyyat ləvazimatları tükanında əldə edə bilərsiniz. Orada hər bir alətlər, şirniyyat üçün olan alətlər satılır.
Şəhla xanım soruşur, bişirmə müddəti neçə dəqiqədən sonra çıxarılır və sobaya bir də qoyulur. Hər sobanın özünə görə dərəcəsini desəm də, böyük kiçikliyinə görə sobanın temperaturunda fərq eləyir. Ona görə ki, birinci bişməyə qoyduqda paxlavanı üzərində azca qızarma ola bilər. Ola bilər elə bir sobada 10 dəqiqə çəksin, eləsində olsun 12-15 dəqiqə çəksin. Üzərində qırmızı qızaran azca bir rənglər görün. Dikdə çıxardırsınız bıçaqla, yenə də aralarını bıçaqla gəzdirib yağını əlavə eləyirsiniz üzərinə və qoyursunuz bişməyə. Bişən müddətdə yağ əlavə olunandan sonra hər qatın arasında qaynamaq görürsünüz ki, paxlava qaynır. O vaxtı hər tərəfdən paxlava bişir. Bir də deyim ki, paxlavanın rəngini bilməlisiniz ki, paxlava bişən müddətdə qızarmağını elə bir ki, çıxardan vaxtı nəzərə almalısınız ki, onu çıxardanda şərbət əlavə eləyəndə üzərinə bir ton rəngi tündləşir. İstədiyiniz rəngi sobadan çıxartmaq üçün onu nəzərə almalısınız ki, bir ton rəngi tündləşəcək və qızaranda çıxardırsınız, üzərinə şərbəti əlavə eləyirsiniz. Xalidə xanım soruşur, tavanın diametri neçədir? Tavanın ölçüsü 4 künçdür, 27 yarımın 31 yarımdır. Əgər siz yumru tavadan istifadə eləsəz, onun ölçüsü 33 olmalıdır. Soruşursunuz ki, Instagramda varsınız mı? Bəli, ekranda gördüyünüz Instagram səhifəsində məni izləyə bilərsiniz. Salə xanım soruşur ki, paxlavanı soyuducuya qoyduğum müddətdə üzəri örtülürmü? Xeyr, paxlavanın üzərini örtməyə ehtiyac olmur. Yarım saat saxlayıb çıxardırıq kəsirik üzərini. Səidə xanım soruşur, dükandan alınmış süddən istifadə etmək olarmı? Olar. Və bir də soruşursunuz ki, laylarını duru yağını istifadə duru yağ istifadə etmirəm. Ərinmiş yağdır, kərə yağı olur. Kərə yağı olmasa əridilmiş evdə istifadə etdiyiniz əridilmiş yağdan istifadə edə bilərsiniz. Aynur xanım soruşur, paxlavanın üzəri o cür parlaq oldu. Bəli, paxlavanın üzəri parlaq olması üçün yumurtanı üzərinə qəşəng yedizdiririk, sıx fırça ilə tam çəkirik və paxlava ki, çıxardılanda isti-isti üzərinə şərbət töküləndə paxlavanın üzəri ki, bütün şərbət də əlavə olunur, paxlava soyduqda parlaq alınır. Ceyhunə xanım soruşur, paxlava çox gözəl görünür, kakosu xoşlamırsınız. Ləpə ilə etmək olar. Amma kakos da çox gözəl alınır. Ona görə ki, kakos qatlarının arasında kakos həm yağ, kakosla xəmir qatlarından çox gözəl alınır. Kakosun da özünə məxsus tamı qəşəng olur. Ülviyyə xanım soruşur, kakoslu şəkər buranın hazırlanmasını göstərə bilərsiniz. Kakoslu şəkər bura o qədər də qəşəng olmur içərisi. Ona görə kakos qurudur. Paxlavaya baxmayaraq ki, layla olur, aralarında yağlanır, daha yaxşı olur. Amma şəkər burada isə orada kakos biraz quruluq yaradır. Ona görə kakosla şəkər buranı eləmirik. Soruşursunuz ki, şərbəti tökəndən sonra paxlava sobaya yerləşir. Bəli, xeyr, sobaya yerləşdirilmir. Soruşursunuz ki, paxlavaya hazırladığınız şərbət, yağ istifadə olunurmu hamısı? Bəli, göstərdiyim ölçü ilə yağ və şərbət hamısı o ölçüyə görə hamısı istifadə olunur. Soruşursunuz ki, yer fıstığı ilə paxlavanı eləmək olarmı deyib. Mən yer fıstığı yəqin ki, yer fındığını deyirsiniz. Mən ondan istifadə eləməmişəm paxlavanı. Soruşursunuz ki, paxlavanı nə üçün soyuducuya qoyuram? Paxlavanı soyuducuya kəsimi rahat olsun deyə yarım saat qoyulur. Qoymayıb da kəsə bilərsiniz. Biraz çətin olur, bıçağa yapışır o vaxtı xəmir. Soyuducuya qoyulanda xəmir biraz soyuyur və kəsməyə rahat olur. Bir də soruşursunuz ki, üzəri qaralmağını soruşursunuz və qabarcıq əmələ gəlir. Qalın qat eləsəz qabarcıq əmələ gəlməz və paxlavanı yayan vaxtında
üzərinə alətlə, alət də olmayanda əllə gəzdirin ki, altda qabarcıqlar qalmasın və qaralmağını isə ola bilər ya yağınızdan olsun, ya da sobanız yaxşı bişirmir, ondan ola bilər. Bildirişlərin sizə gəlməməyini deyirsiniz, onun üçün abunə olduqdan sonra zil düyməsinə basırsınız və yeni videoların xəbərdarlığı sizə çatır. Xuraman xanım soruşur, paxlavanı üzərinə hamarlaşdıran aləti hardan aldığımı şirniyyat aksesuarları olan dükandan əldə edə bilərsiniz. Yeganə xanım soruşur, badamın duxovkada yanırmı? Yox, badam yanmır duxovkada, bişən müddətdə siz üzərinə yumurta çəkib qoyuz, elə də eləmək olar, amma badamla fındıq yanmır. Ola bilər, qozda elə bir şey olsa, ona diqqət edirik bişən müddətində, amma badamla fındıqda elə bir şey olmur, amma yenə də üzərinə də yumurta çəkib eləyə bilərsiniz. Soruşursunuz ki, bu xəmiri şəkər burada istifadə eləmək olarmı? Yox, paxlavanın xəmirində yağ bir azdır, ona görə ki, aralanı yağlayırıq. Şəkər buranın xəmirində buna nisbətən yağ çoxdur və şəkər burada maya az istifadə olunur, bundan da az olur. Paxlavada isə bundan şəkər buradan biraz artıq. Hərəsinin özünün xəmiri var, yoğursaq ilə daha da yaxşı çıxar. Kanalımızda şəkər buraların da videosu var, sağ tərəfdə onu izləyib baxa bilərsiniz. Bəli, soruşursunuz ki, badamın qabığını çıxmağını, badamın üzərinə qaynar suyu əlavə edirsiniz, gözləyirsiniz, bir 5 dəqiqə gözləyirsiniz çıxmağını. Ola bilər ki, gözləsəz ki, birdən nəsə çıxmır, ola bilər qab tez suyu soyudubdur, o vaxtı tələdən o suyu atıb bir də üzərinə su əlavə eləsəz, rahat çıxır, birinci dəfən də çıxa bilir. İndi ola bilər qab suyu soyudur, bir də dəyişib əlavə eləcə, çox da rahat çıxır. Elə baxanda bilirsiniz ki, qabığı ondan aralanıb, arasına su daxil olur, belə sıxan kimi qabıq rahat badamdan çıxır. Səbinə xanım soruşur, şərbət nə vaxt hazır olmağını? Şərbət qaynamağa başlayanda, elə belə ki, 3-5 dəqiqə ərzində hazır olur. Görürsünüz ki, üzərində köpüklər genişlənir, şərbətiniz o vaxtı hazır olur. Sevinç xanım soruşur ki, paxlavanın laylanın arasına yağ çəkilməyəndə necə ola bilər? Paxlavanın arasına yağ çəkilməyəndə xəmirlər bir-birinə yapışa bilər və qatlar aydın olmaya bilər. Paxlava həmişədən də araları yağlanıbdır və dadı çox gözəl olur o cür eləyəndə. Bir də ki, soruşursuz aləti şirniyyat ləvazimatları dükanından əldə edə bilərsiniz. Günel xanım soruşur, paxlavaya vurduğunuz xamanın faizini 15 faizlik də ola bilər, 20 də fərq etmir, istifadə edə bilərsiniz. Nərmin xanım soruşur, yumurtaların sarısını vurulmağını. Bəli, paxlavanın xəmirinə yumurtanın sarısını vururam, bir ədəd yumurtanı bütöv vururam. Yumurtanın ağı olanda laylar qabara bilir, ona görə təkcə sarını və bir ağı istifadə edirik, o cür qəşəng çıxır. Səadət xanım soruşur, xəmiri acımağa qoyuruq. Yox, xəmiri acımağa qoymuruq. Haradasa xəmiri yoğurandan sonra yarım saat dincəlməyə qoyuruq. Xəmiri o müddət qoyduqdan sonra xəmiri yayanda rahat yayılır. Yoxsa xəmiri yoğuran kimi yayanda çətin yayılır. Yarım saat dincəldib, xəmiri yaymağa başlayırıq.